Bak gördüğünüz kimi kardeşin heç bir stolu da yoxdur ki, açığı bir oturup danışmağa, bir çay koymağa, bak stolu da yoxdur, göz qabağında, göz önündədir. Yəni 22-ci əsr deyirik, yaşayırıq, amma bizim 22-ci əsrdə yaşadığımıza baxmayaraq, bak belə bizim cəsur döyükçü kardeşlerimizden da yəni xəbəri olmayan insanlar da var. Yəqin ki bizim bu çəkilişimizi izləyirlər. Heç olmasa bu kardeşimizə bir iş verin. Yəni bu evin kirasından çətinlik çıxdı, verəm yoxdur. Bəli, yəni qonşu yığır üstündə köməkliyə. Bəli, yəni iş olanda özüm verə bilmirəm. İndi hal-hazırda havalar da soyuqdur, vəbsə işə gedə bilmirəm. Yəni yığılır, qalır işıq pulu, qaz filan. Yəni biraz çətinliklərim var. Bəli, Quran oxuyuram, namaz qılıram. Allah qəbul etsin. Çox sağ olun, Allah köməyiniz olsun. Qardaşımız böyüklərdən utanır deyimə. İndi yəni bir gün sabah da təzə körpə ilk uşağı dünyaya gəlir. Həqiqətən belə bir şəraitdə yaşamağı olduqca ürək parçalayıcıdır. Olduqca acınacaqlı bir vəziyyətdə yaşayır. Biz üzümü mən də bir müharibə Qarabağ xanımı kimi, veteranı kimi, baş çavuş olaraq, özüm Hacı xanım olaraq bütün xeyirxah qardaşlarımızın, qeyrətli qardaşlarımız var. İstər xaricdə yaşasın, istər Azərbaycanda yaşasın, onun fərq etməz. Yəni gəlin bizim bu bugünkü gündə bax belə cəsur döyüşçü qardaşlarımızın səbəbinə 30 il alınmayan torpaqları bugünkü gündə bax bu cür cəsur döyüşçü Kamal kimi qardaşlarımız tarix yazan oğlanları tarix yazmalı oldular. Ona görə də gəlin bugünkü gündə bu Kamal qardaşımıza dəstək olaq. Bunu bu özün tənha hiss eləməsin. Sözüm budur ki, Allah rızası için kömün imkanı neye çatırsa, köməkli eləyə bilərsə, kömək eləsin inşallah, Allah da əvəzin verici. Da kirədə qalır, soyuq bir evdir olduqca, təzə də ailə qurubdur, bir ildir. Yəqin indi bunların hamısını özü də danışacaq, öz ağzından da eşitməli olasınız. Təzə ailə qurmuş cavan gəncimizdir, evladı da hələm yoxdur, inşallah gözləyir. Təzə bir ildir də, yəni ailə qurduğu. Gözəl Kemal qardaşım, çox şad oldum. Yəni sizin kimi qəhrəmanları, döyüşçü, sinəsi nirəli verən oğlanlar, xalqın hər birisi qəhrəmanlarımızsınız. İndi sizin bugünkü gündə həqiqətən, yəni haqqınız da var, necə deyim də, bir cəsur döyüşçü kimi də. Siz hansı bölgələrdə, döyüş bölgəsində iştirak edəmişsiniz qardaşım? Füzuli, Xocavənd, Cəbrayıl rayonu uğrunda döyüşlərdə iştirak etmişəm. Adım Kamal Şabanov. Hal-hazırda imkanım zəif olduğu üçün yəni çox yerlərə müraciət elədim, kömək eləyən olmadı. Və sağ olsun qazi qardaşımız Nizaminin vasitəsilə siz gəldiniz çəkilişə. Allah köməyiniz olsun. Bizim borcumuzdur qardaşım. Yəni biz heç vaxtı bizim borcumuzdur. Biz həmişə qazilərimizi yəni baş çəkirik, arayırıq, axtarırıq. Yəni onları tək istəmirik ki, onlar özlərini tənha hiss eləsinlər. Gözəl xalqımızın qeyrətli oğlanları var. Qardaşım, siz orta təhsillisiniz də? Nə işin belə bacara bilərsiniz? Təhsilim orta natamamdır əslində. Özüm usta işləyirdim, döyüşə getməmişdən qabaq. Tikintidə işləyirdim, amma gələndən sonra səhhətimdə problem olduğu üçün artıq yəni 5 gün işləyirəm, 10 gün dincəlirəm, yəni ağrıyıram deyə. Soyuq deyib mənə, böyrəklərim ağrıyır. Ümumiyyətlə, yəni psixoloji də çox çətin günlər idi, siz də bilirsiniz, başqa qardaşlar da danışıb. Ümumiyyətlə, hər cəhətdən yəni çətinliklərim var. İcraya dedilər get, getdi, bir faydası olmadı. Sosial yardıma görə getdi, bizi göndərdilər. Sosial ünvanlı yardım əslində düşməlidir bizə. Oradan göndərdilər ki, sənin işin olmalı ki, sənə sosial yardım düşsün. Getdi, işə görə dedilər, yox, sənə uyğun iş yoxdur. Ümumiyyətlə, iş yoxdur. Lerişdə. Amma Bakıda gəldi, dedi ki, bəs Leriş qeydiyyasındasın, ona getməlisən. Orada da bir faydası olmadı. Amma deyir, vətənin o başı, bu başı olmaz. Əslində belə bir deyim var. Yəni döyüşə gedəndə soruşmurdular hara qeydiyyatsan, Azərbaycanlısansa, yəni vətənin üçün döyüşməlisən. Amma qaldıqda işə yox, qeydiyyatın filan yerdir, nə bilim, sənin təcrübən yoxdur,
Ama öyle şeyler yani dövüşte soruşulmuş. Tecrüben var, dövüşe girirsen yoksa yoktu. Kardeşim, siz bu Cənab Prezidentimizin İlham Əliyevin çağrışında könüllü olarak gittiniz de dövüşe? Tabii ki, ben özüm online müraciət elədim. Sonra dediler ihtiyacı yoktu ve daha sonra beni çağırdılar. Çağırışımı yani gittim. Ama önce özüm online kaydada özüm müraciət elədim. Gedim istedim, bəli. 2016 aprel döyüşlerinde de iştirak etmişim özüm. Hal oldu. Deməli, döyüşün o 44 günün əvvəlindən getmesi sonuna kimi de döyüşdə bölgələrində de iştirak eləmişsiniz de? Mən ayın 17-si gedmişim. Deməli, oktyabr ayının 17-si gedmişim və axıra kimi də döyüşlərdə olmuşam. Sonra da təxris olmuşam. Bəs hansı döyüş bölünüm? Yəqin ki, medallarla da tərtib olmuşsunuz da. Adıma 3 medal var, amma hal-hazırda verilməyiblər. İnternetdə var, Füzuli uğrunda, Cəbrail və Xocavənd uğrunda döyüşlərdə. Bəli, var, 3 medal var adıma. Qaldığınız ev kirəsi də neçə bəs verirsiniz? Buranı neçə verirlər? 100 manata kirayə qalıram burada, yəni çox çətinliklə. Şəraitsiz yerdə. Bəli, şəraitsizdir. Özü də ki, çox bir şəraitsiz bir yerdə, yəni balaca bir otaq, kuxnası yox, həm də soyuq bir evdə, həqiqətən olduqca ürək parçalayıcı bir acınacaqlı vəziyyətdə bu gəncimiz, yəni bugünkü gündə həqiqətən çox ürək parçalayıcı bir şəraitdə yaşayır qardaşımız. Heç kuxnası da yoxdur. Bəs siz belə necə deyim, belə yuyunmaq zad belə, bəs onu harada edirsiniz? Var əslində, bayırda hamam var, amma şərait yoxdur deyə. Kardeşimiz da təzə ailə qurubdu, bir ildir də ailə qurdunuz. Bir təxmini bir il yaxındır, bəli. Təzə də uşaq dünyaya gələcəkdir. Təzə dünyaya. Bəli, inşallah. Özü də təzə dünyaya uşaq gələn yerdə, belə bir şəraitdə yaşamağı həqiqətən çox acınacaqlı bir vəziyyətdədir. Yəni təzə körpə, uşaq burada heç cür bu soyuqlu yerdə yaşaya bilməz. İndi bizim gözəl xalqımıza, qeyrətli olanlarımıza, xeyirxah qardaşlarımıza necə səslənirsən? İmkanı olanlardan xahiş edirəm ki, kömək etsinlər. İşlə bağlı da, yəni imkan olsa, yəni işləyərdim. Mənə uyğun bir iş olsa, təhsilim düzdür yoxdur, amma yəni yüngül bir iş ki, dediyim kimi mən də xəstəyəm, ağrıyıram. Yüngül bir iş olsa, işləyərəm inşallah. Allah əlində qoysun, xoşbəxt olsun, gözünüz aydın olsun. İnşallah xeyirli evlat qədəmləri mübarək olsun. Amin.